İşğaldan azad edilmiş ərazilərin ölkə iqtisadiyyatına qısa müddətdə reinteqrasiyası baxımından həmin yerlərdə kommunikasiyanın bərpası olduqca vacibdir. Bu sahədə regional əməkdaşlığın və bölgənin tranzit potensialının gücləndirilməsi də mühüm məqamdır. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi də həmin bölgələr üzrə telekommunikasiya infrastrukturunun bərpası istiqamətində müvafiq işlər görür. Bura yüksək standartlara uyğun telefon və internet rabitəsinin təşkili daxildir. Eyni zamanda poçt xidmətlərinin təşkili və bu səhvdə digər məsələlər daxildir. İki poçt filialın işini bərpa etdi. Həmin o iki poçt filialı işğalın azad edilmiş torpaqlarda hal-hazırda fəaliyyət göstərən bizim silahlı qüvvələrin hərbiçilərinə və digər dövlət qurumlarının nümayəndələrinə poçt xidmətlərini təqdim edib, poçt xidmətlərini göstərib. Eyni zamanda Şuşa şəhərində biz tele-radio yayımı bərpa etməyə müvəffəq olmuşduq. Respublikanın efir məkanının təhlükəsizliyi və kənar yayımlara qarşı mübarizənin gücləndirilməsi üçün də müəyyən addımlar atılır. Aprelin 5-dən başlayaraq işğaldan azad olunmuş rayonların ərazisində radio monitorinqlər keçirilir. Nəqliyyat infrastrukturu, həm rabitə şəbəkələrinin qurulması, magistral xətlərin və yerli şəbəkələrin qurulması, internet və telefon xidmətlərinin göstərilməsi nöqtələri hər bir rayon üçün qeyd olunur. Getdikcə bu proseslər sürətləndiriləcək. Həmin ərazilərdə 50-yə yaxın sabit və mobil stansiyalar, baza stansiyalar gətirilmişdir ki, həmin stansiyaların sayəsində ərazidə mobil şəbəkə bərpa olunmuşdur. Bölgədə mobil rabitə xidmətlərinin göstərilməsi və daha da genişləndirilməsi işləri davam etdirilir. Hazırda həmin ərazilərdə 36 stasionar və 20 mobil radio baza stansiyası fəaliyyət göstərir. Günel İlqar, Şövqə Əzizov, TV Səhər.